Hər gün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Fəridin döyülməsi ilə bağlı videonu dünən gördüm. Həqiqətən də dəhşətə gəldim və görüntülər mənə çox təsir etdi. Məəllim kimdir axı uşağa əl qaldırsın? Bu fikirləri News 24-ə açıqlamasında 7 yaşlı Fərid Bakarovun atası Eyvaz Bakarov deyib. O açıqlamasında bəzi detalları qeyd edib. Məhman istəyirdi ki, Fərid tələbəsi kimi yarışlarda yüksək yer tutsun və onun adına qaldırsın. 3-4 ay olardı ki, onunla məşğuldurdu. Əvvəllər onların videolarını görmüşdüm və hər şey normal idi. Bu videonu gördükdə isə dəhşətə gəldim. 7 yaşlı uşağın nə canı var? Əgər narazıdsa, digərdir ki, gətirməyin. Uşağın bir gün sonra yarışa çıxmalı idi. Hadisə baş verən gün anası da orda olub. Mən isto işte olmuşam. Məşq zalında səs-küylub. Anası səs-küyü eşidib 2 dəfə içəri keçib. Amma məşqçi az qalıb ki, anasına da əl qaldırsın deyib ki, qız kimi böyütmə. Məşqdən sonra Fərid çox halsız olub, hətta uşaq altını isladub. Fəridin atası video ilə bağlı da bəzi faktlar qeyd edib. Video təmiz şəkilməyib, amma 99% həmin zaldır. Ziyadlı Fərid eyni köynəkdə olanlardır. Orda vəhşicəsinə Fəridin və digər uşağın saçından tutub qaldırıb və dəfələrlə zərbələr endirib. Bu insanlıq deyil, heyvanlıqdır, vəhşilikdir. Ondan qabaq da uşaq doğulmuşdu. Çünki uşağı ora gətirəndə halsız idi. Mən axıra qədər bu işin arxasınca gedəcəm. Fikirləşməsinlər ki, azad olub çıxacaq. Ona ən ağır cəza verilməsini istəyirəm. Əlaqədar qurumlardan, hüquq mühafizə orqanlarından mənə kömək göstərmələrini xahiş edirəm. Qeyd edək ki, aprelin 29-da Sumqayıtın Hacı Zeynəb qəsəbəsində 19 yaşlı məktəbin idman zalında 2016-cı il təbərlü Fərid Bakarova ağır xəsarət yetirərək ölümünə səbəb olan 1994-cü il təbərlü Meymən Xəlilov barəsində Sumqayıt şəhər məhkəməsinin istintaq müddəti üçün 4 ay müddətində həbs qət imkan tədbiri seçilib. Hazırda onun barəsində Cinayət Məcəlləsinin 126.3-cü Qəsdən sağlamlığa ağır zərbə vurmağa ehtiyatsızlıqdan zələyşmə şahsın ölümünə səbəb olduqda maddəsi ilə işlənmiş cinayət işinin istintağı davam etdirilir.